Bu reklam eləyəndə yüngül. Biz kimlə nə istəyik? Onsuz da baxan yer özümüz. Öz dost tanışımızdır. Yəni şükür Allah bu il nəticələrimiz yaxşı olub. Nicat İsrafilov tanıyırsınız, kanalda əvvəl də videosu paylaşılmışdı. Tanıtmağa ehtiyac olmayan Caner. Adaşım, dostum, qardaşım Sadiq, Canerin də dostu. Elcan Musayev, şəkilimiz də vardı bizim, YouTube-da qoymuşduq. Stefan, Hawking dediyimiz. Bu rəhmətlidir. Bura Fiskav vadisidir. Fiskav vadisi iki ünvandadır. Bir Bakı Kanov Razim, bir də Əhmətlidə Bakı Metkan Plazanın yanı. Salam əziz dostlar, hər birini salamlayıram. Fiskav vadisindən Sadiq Şamilov, hər vaxtınız xeyir olsun. Burada gördüyünüz gənclər, sağda və solda Fiskav vadisinin aslanlarıdır. Biz bu günləri artıq imtahan yekunlaşıb deyə, hər iki imtahan, birinci cəhd və ikinci şans imtahanlar yekunlaşıb deyə, bu günləri sizlərlə bir söhbət xarakterli ümumi video çəkməyi planlayırıq. Bilmirəm, gecikmişik, yoxsa tezdir, yoxsa gecdir, hər nədir, ancaq bu video indi çəkilir və bu sizlərlə paylaşılacaq. Nicat İsrafilov tanıyırsınız, kanalda əvvəllə videosu paylaşılmışdı. Tanıtmağa ehtiyac olmayan Caner, Elcan Musayev. Şəkilimiz də vardı bizim, YouTube-da qoymuşduq. Stefan, Hawking dediyimiz. Adaşım, dostum, qardaşım Sadiq, Canerin də dostu. Bugün belə bir masa ətrafında biz toplaşmışıq. Bilmirəm, indi oradan baxanda necə görsən, rəzi dostlar, bir rəsmi ortada, sağda, solunda. Bunlar bizim adamlar, bunlar bizim dostlar, bunlar bizim gənclərdir. Əziz dostlar, bildiyiniz kimi birinci imtihan və ikinci imtihan arasında bir-birə yaxın vaxt oldu. Dostlarınız yetər qədər yüksək ballar toplayıblar. İndi hamısı öz ballarını deyərlər və imtihan nəticələrlə bağlı danışarıq. Və ümumi bir söhbət olacaq. Videomuzun əsasında bir ana teması yoxdur. Hər şeydən danışacaq biz bugün burada. Sizi maraqlandıran məsələlər yəqin ki, toxunmuş olarıq və ya belə deyim, imtihanla bağlı hazırlıq prosesi, imtihanın stili, imtihanın gedişatı, hazırlıq vaxtı belə deyim, nələrə diqqət edilməlidir və ya öyrənmə prosesi. Ümumiyyətlə, biz bugün burada çalışacaq ki, öyrənmə nədir? Biraz da ondan danışaq. Mən birinci öz fikrimi bildirməklə başlayayım çox qısa. Ondan sonra dostlarımız danışsınlar və bu video bir diskussiya xarakterli, müzakirə xarakterli gəlsin, əziz dostlar. Mənə görə birinci cəhd imtihanında fizika, riyaziyyat hamının da tam bildiyi kimi orta idi, normal idi, yazıla bilən idi. İnformatikada problemlər yaşandı, əziz dostlar. Suallar çətin deməsək də, vaxt aralığına görə dostlarımız onu çatdırmamaqdan şikayətləndilər. Və ortadakı bir aylıq vaxt, yəni 14 iyul 2023 tarixində olan bu ikinci cəhd imtihanında, belə deyim, fizika yenə birinci cəhdə əsasən mənə görə yenə orta gəldi, yəni çox çətin gəlmədi. Riyaziyyat bir balaca deyilənə görə qəlizləşdi. Ancaq informatika, əziz dostlar, zənnimizcə, yəni dostlardan aldığımız geri dönüşləri əsasında anladığım qədər ilə yazıla bilən düşüb, əvvəlki tipli problemli məsələlər artıq qalmayıb. Mənim şəxsi fikrimcə, bir müəllim olaraq mən belə yanaşma sərgiləyirəm ki, çətin və asan imtihanları təyin eləyən zatən hər imtihanda 2 və ya 3 sual olur. Ondan artığı olmur, əziz dostlar. Məsələn, siz əgər 30 yaza bilməmsinizsə, bu demək deyil ki, bu imtihan çətin idi. Zatən bir sual, iki sual həmişə gözmuncuğu deyilərə, səhvələmirəm sonra, gözmuncuğu kimi gəlir. 30 yaza bilən uşaqlar o gözmuncuqların üzərində gəzirən uşaqlardır. 30 yazmaqda mənim zənnimcə bir balaca da şagirdlərimizin özlərindən asılıdır. Hə, bir də bir haşiyə çıxım, əlavə səslər gəlir. Bizim üst mərtəbədə remont gedir, əziz dostlar, əzləyicilər. Hə, birdən deyərsiniz ki, yəni bu nə səslərdir? Məişət problemlərindən qaçmaq mümkün deyil. Biz də videonu ertələmək istəmədik deyə. Dedik elə, bu səslərin fonunda özümüzü təsəlli veririk ki, güya ora bir ayrı bir enerji, ayrı bir belə deyim, vibe qatır. Amma əslində ki, enerjisi falan yoxdur, adam belə narahat eləyən bir səsdir. Amma eybi yox, inşallah sizlə narahat eləmərik. Yəni, bizim əlimizdə olmayan şeydir bu. Hava çəksədik də bu remont gedəcəkdir. Çünki çıxdım, danışdım, dedilər, hələ 3 ay buradayıq. Belə, yəni mənə görə imtihanlar çətin və asan deyə bölünmür.
bilib bilməməyinə görə sənə çətin gələ bilər və ya sənə çətin asan gələ bilər. Çünki başqa dostlarla danışdığımız zaman, məsələn, onlayn şagirdlərlə danışdığımız zaman, onların içlərində eləsə oldu, dedi ki, müəllim imtahan çox asandı idi, gözlədiyimizdən asan gəldi və sər və ilə axır. Amma, məsələn, dostlarımız fikrini bildirəcək, elə yoldaşlar var, deyir, yox, müəllim, əvvəlki bundan asandı idi və elə dostlar var, deyir, indiki gəliz idi. Fikir verirsiniz, nə qədər ehtimallar hovuzu var burada, nə qədər fərqli fikirlər var. Bəs yaxşı, doğru fikir hansıdır? Hamısı doğrudur. Hamısı doğrudur. Çünki insan faktoru varsa burada, müxtəlif fikirlərin olmağı da normaldır. Hələ-hələ qalmışdır abituriyent dediyimiz şagirdlərimizin fikirləri. Çünki şərtlərimiz yeni deyil. Tamam, fizikada bir yerdə ola bilərik, amma digər müəllimlərimiz fərqlidir. Digər auralarımız fərqlidir. Evdəki şəraitimiz fərqlidir. Valideynlərimizin bizə yanaşması fərqlidir. Bu tip məsələlər toplandığı zaman biz imtahanla bağlı yekdil bir qərara gələ bilmərik məncə. Əgər biz yekdil bir qərar sərgiləsək, düşdürəm onda xəta etmiş olarıq. Elə gözəllik fikirlərin müxtəlif olmasındadır. Mənə görə bu ikinci imtahanda gözəl idi, orta idi, çaşdırıcı suallar yox idi. Bir dənə səfərlərin dimin verdiyi etalonda səhv oldu. Orada o magnet sayəsində kontur söhbəti, orada etalonu səhv götürdülər. Yəqin ki, uşaqların xeyrinə sayılar. Əlavə də orada mənə görə çətin bir sual var idi, bir iki dənə maraqlı sual. O da zaten əsasən toplu stilində idi. Zaten elə olmalıdır. Bu qırağa necə çıxa bilər ki? Yəni, sənə dövlət imtihan mərkəzinin təqdim etdiyi test bank bəlli. Proqram bəlli. Sən hər imtihan verirsən, o bəlli. Hə? Yəni, ona görə çox da belə möcüzəvi bir şeylə zaten gözləmirdik ki, zaten elə. İndi mən ilk öncə başlamaq istəyirəm izahdan. Ondan sonra öz aramızda paslaşın, əziz dostlar. Baron artıq öz funksiyasını burada bitirir. İmtahanla bağlı danışın və ya relax modda, rahat modda nə fikirləriniz varsa, əziz dostlar, səsləndirin. Çox uzatmayaq, amma ki, sonra baxım gəlsin, izləyəcəm. Buyur, gənc. Səni izləyirik və dinləyirik. Birinci balığı deyə, özü təqdim elə. Salam. Mən Nizat Rəfilov, müəllimin tanıdığı kimi. Mənim balım hal-hazırda 680 civarlarındadır, bəlkə ondan yuxarı. Və birinci ki, stüya sənin cavablar açıqlanmayıbdır, yəni, ona görə dəqiq demirik. Yəni, sonra deyərsiniz, müəllim 680-dir. Stüya sənin cavabları gəlsə, yəni, çox olur. Bəli, birinci şansdan danışaq da. Birinci şansı hazırlaşanda, yəni, nəyi var, gücü hazırlaşmışdım. Son, bəlkə də, 1-2 ayda mən səhvlərimi aydınlaşdırdım, harada zəifliyim olduğu aydınlaşdırdım. Ondan əvvəl görmüşdüm ki, sınavlarda biraz zəif yazıram, istədiyim kimi alınmır. Nəticədə son 1 ayda bütün gözü verərək artıq yüksək balı qarantirəmiş oldum. Əlavə nə gəldi? İkinci şansı sonra danışırdım. Tamam. Birinci şansdan. Tamam. Elcan, Stefano King'in Azərbaycan filialı. Mən Musayev yazanıram. Balım birinci şansım 628 gəlmişdi. İkincidə 600 yaxın, yəni təqribi bilmirəm, açıq sorular edirəm. 630 deyək. Bəli, onu deyə bilərəm ki, imtihana hazırlıq prosesində ən çox çalışın bildiklərinizi təkrar edin dəfələrlə. Çünki düzdür, bilmədiklərinizi təkmilləşdirə bilərsiniz, bilmədiklərinizi öyrənə bilərsiniz, amma öyrənmək prosesində bildikləriniz yadınızdan çıxa bilər. Ona görə də ən yaxşı bildiyiniz fəni gücləndirin. Üstündə daha çox oturun və ən əsası da imtihanda sualın çox diqqətli olun. Yəni, məndə diqqətli problem səhvlər oldu. Sualın şərtini səhv oxumadım deyə çoxlu ballarım getdi. Ona görə də ən yaxşı imtihanda çox diqqətli olun. Sualı diqqətlə oxuyub sonra həlləməyə keçin və özünüzü dəfələrlə yoxlayın. Başa düşürəm ki, zaman problemi yarana bilər. Düzü bizdə informatikanın sayəsində. Əvvəlkində, hə. Bəli. İnformatika sayəsində kim yəni yazmadıq deyə biraz zaman problemi olmadı. Amma hər bir halda çalışın ki, özünüzü yoxlamağa vaxt ayırın və mən özümü yoxlandım, məsələn, çoxlu səhvlərimi aydınlaşdırdım. Vurma toplamada adi səhvlər eləmişdim. Mexanikə, hə? Amma bəzərdir, yəni gözdən qaçıb diqqətlə yoxlamamışdım deyə. Ona görə çalışın imtahanda, yəni mən imtahanı əvvəlki proses dedim ona görə. İmtahan zamanı diqqətli olun, ən əsasını deyə. Elcan, səncə birinci cəhd asan deyilir, yoxsa ikinci cəhd söhbə fizikadan gedir? Bəli, ikinci cəhd daha çətin gəldi. Daha çətin gəldi sənə, bəs riyaziyyat info arasında qalır. İnfonu da demirəm, info asan gəldi. Bəli, riyaziyyat ikinci, yəni daha çətin deməzdim, daha vaxt alır. Mən nisbətən. Tamam. Caner müəllim. Bəy. Mikrofonu biraz bu tərəfə, buyuraq. Buyuraq. Deməli, salamlar.
Tanıyırsınız artıq. Bilirsiniz, tanıyır. Balı mı deyək? Birinci zəhddə balım 670 oldu. İkinci zəhddə elə situasiyası, nə osubusu var. Dəqiq bir şey deyəmirəm. O deyilə həmin civarlarda olacaq. 680 yoxsa? İndi keçin dəfə 80 demişdim. Düşdü 70 elə. İspatı məsələn heç gözləmir. Gözlə getirmədi. Olur da insana elə yerdən gəlir vurur ki, bilmirsən elə. Düzdür. Onun görə elə təqribi 670 dəqiqdir. Mən deyirəm 670 var. Yəni bu dəfə əsas bir dənə şeydən danışmaq lazımdır ki, bu il 11 olacaq uşaqlara deyirəm bunu. İkinci zəhddə saxlamayın heç nəyi, qətiyyən, heç nəyi. Yəni, mənə də dedilər, dedilər ki, ikinci zəhddə uşaqlar oxumur falan. Böyle şey deyirdik də, nədir ki, bir aydır, oxuyoruq. Hələ ondan da yaxşı olar zaten. Əvvəlkindən də. Birincisi, çox tənbəlləşmə olur. İkincisi, artıq özü çox yorğun hiss edirsən. İstilər, havalar. Həm də hava çox istidir. Bir də ki, çox uşaq ikinci zəhddə qalmayan da sənə də həvəs olmur. Yəni, bir sürü faktor var orada. Yəni, onu bilin ki, birinci zəhddə nə yıxsaz, odur. Düz qaldıranlar da olur, elələr olur ki, 100 bal, 50 bal. Amma aşağı bal yığanlar qalır. Məsələn, 200 bal yığan, hə, 300 eləyə bilər. 300 yığan, hə, 350 eləyə bilər. Amma sən yığmışsansa 640, demə onu 680 eləyəcəm, 60 eləyəcəm. Bəlkə də olar, amma çox az, görürsən də praktikada. İstəyib. Belə milyon nəfərdən birini eləyib deyə siz də ona rahatlaşmayın da. Yəni, bəli. Birinci cəhddə bitirməyə çalışın. Bəli. İstəyib, yorğunluq, nə bilim. Hər şey. İndi mövzumuz fizikadsa, fizikanı yazmağın ən yaxşı yolu. Yəni bu dəfə də sübut oldu. Model test, model suallar, bir də qəbullar. Qəbullar. Yəni siz toplunu, bəlkə də mənə qabağıma bu dəqiqə toplu qoysaz, mən orada çox sual yaza bilmərəm. Amma imtahan tiplərini əzbərləmək deyə bir şey var da açıqlanacaq. Şablon suallardır, hamısı şablon suallardır. Ora düşən 2-3 dənə sualda heç yox idi demək olar. 2-3 sualdan başqa qalan hamısı əvvəlki illərdə ya düşmüşdü. Hə. Ya da maddi suallar da vardı. Ya da topluda birə-biri var idi. Topluda birə-bir. Bəli, o məsələn, rəqəm belə dəyişmişdi. Rəqəm belə ona sualı görmüş sualı. Ətraflarında təqdim olunmuşdu. O təkrara düşmüşdü. Yəni 30 yazmaq üçün çox belə mükəmməl şey olmalı. Sadəcə mexaniki səhviniz olmamalıdır bu qədər. Nə qədər 30-lar var idi? Və qeyd edeyim əziz dostlar, birinci imtahan Nizat da 30 yazdı, Caner də 30 yazdı, Elcan 27, Sarıza da birinci imtahan nə qədər oldu? 28. İndi ikinci imtahana gəlir baxsa 29, 29, sən artırdın 29, sən də yeni qaldın 27. Yəni bir dənə salda o problem salda. Ayısı, o da böyük etmələ lehizə sayılacaq inşallah. Təsəvvür, 30 idi, azaldı 29 olublar, onun yerinə riyaziyyat artırıblar. Elcan eyni qalıb, Elcan heç qədər xəttən dəymir, Elcan mənim ürəyimdir. Sadiq amma adaşımız artırıbdır, özə bal da əməlli başda artırıb, özü deyər birazdan, öz haqqına girməyək. İkinci cəhdin verdiyi bir də bir rahatlıq olur. Və mən sizə maraqlı bir məsələ deyim, bəzi müəllimlər belə proqramı ikinci cəhdə hesablayıblar. Birinciyə bitiriblər, əziz dostlar. Onun belə elə bir mənfi avantajı oldu uşaqlara üstündəki. Yəni mənlə diskussiyasa dedilər, müəllim bizim məsələn müəllim proqram bitirməyib. Niyə? 12-ciyə gedirsiniz, dəsiniz. Və uşaqlar, bəlkə də izləyicilər qeyd eləyərlər rəyə. Birinci cəhd imtahanına sınaq imtahanı kimi yanaşanlar da oldu. Əşi, gedək görək sınaqda nə yazılır. İndi gəlin, açıq danışaq. Həmin dostlar ikinci cəhd uğur qazandı mı çoxu? Mən şəxsən inanmıram. Çünki birinciyə məsuliyyətdən yanaşmırsansa, əmin ol, il boyu sən birincinin ağırlığını istələməmsənsə, hə, Sadiq? Yəni, ikinci nə olacaq ki? Tamam, adaş. Nöqtəni sən qoyacaqsan. Buyur, dostum, fikrini bildir. Balınla başla. Özünlə başla. Mən Sadiq. Adaşım. Brendin adaşı. Soyadımı da. Soyadımızındır, boş verin. Soyadımızın. Xan Əhməd Zadə. Şək. Ağır, ağır soyadı. Aa, Xan Əhməd Zadə. Şək, nərin zə? Soy. Hə, buyur. Balım 642-dir. Situasiyalardan elə şeydir. Əmin deyil, olmadıqlarım var, onlara çıxanda elədir. Başqa bir sözüm. Buradan təzə 11-lərədir. Yəni 11-ci və keçənlərədir. Vaxt çox tez keçir, 9 ay qalmağına baxmayan. Hər gün oxuyan. Nə oldu, məkindir? O gəlsin, o dedi ya xəbərdə izləyicilərə. O bu dəqiqə bunun elə bir duzu bibəridir. Hansı şərtlər daxilində biz nələr edirik? Çünki burası vadidir. Aha, elə fikrin budur, sən bəs bayaqdan mənə deyir ki, başqa... mikrofon mənə, mikrofon mənə. Başqa sözüm yox, yox. Yox da sözün. 11-lərə, gələcək nəslərə sözün nədir? Gəlməsinlər. Gəlsinlər, oxusunlar.
Evdən danış. Gələcək 11-lər sözüm odur ki, elə bayaq Sadiq düz dedi. Zaman çox tez gəlib keçəcək. Əvvəlcə gözünüzü yumacaqsınız, saçacaqsınız, buraxılış gəldi. Sonra birinci imtihan, sonra ikinci imtihan və təki daha yaxındır. Mənim. Onun görə də çalışın ki, buraxılışı fokuslanıb bloku yaddan çıxartmayın. Yəni, bəzənində yaşandı. Sağ alanda yaşandı. Mən, buraxılış yəni fikirləşdiyimizdən daha asan gələcək. Bizə boyu belə oldu, gəlin, bilmirəm necə olacaq. Amma yəni onsuz da Azərbaycan dilində ingilis dili riyaziyyat elə fənlərdir ki, 11 il oxumuşsuz o fənləri. Yəni birinci sinifdən görmüşsüz 11 il qədər o fənlərdən dostsuz da eləmir. Amma fizikadır, informatikadır, kimyadır, bəzənlə o fənlər biraz daha yatır. Yenidir. Bəli, daha yenidir. 9-cu sinifdən, 8-ci sinifdə bəzən hazırlığa getməyə başlayır o fənləri. Daha elə bir tanış deyirlər o fənlər. Ona görə də çalışın ki, əgər 10-cu sinifə keçirsinizsə, o fənləri daha təkmilləşdirin, buraxılışı daha az fokuslanın. 11-ə keçirsinizsə, paralel gedin, amma yenə deyərdim, bloku daha üstün tutun. Blok vəfalıdır da. Blok bax, iyul ayına qədər bizdən gəlir. Buraxılış səni martdan sonra tərk edir. Sən nəsə bir söz dedin, dedim. Buraxılış səsin gələcək, buyur. Mən dedim. Canər bir söz dedin, o lazım dedi. Buraxılış imtihanı... Keçən illə bağlı proqnoz verir. Aha. Keçən çətin olmuşdu bilət. Keçən çətin oldu, çox şikayətlər gəldi. Amma məncə keçən ballar çox yaxşı nizamlanmışdı. Ha. Yəni, güclü ilə zəifi ayıra bilirdi. Bu ha. il elə olmadı. Bu il elə bil ki, sıfırdan yox, hamı 200 baldan başlayırdı da. Ortada güclü zəifdə elə 200-dən başlayıb gedirdi. Neçə nəfər 250-ni keçdi? 280-290-ların içində. Kimi dindirirsən 220-yəm, 230. 54 nəfər 300 yığdı. Hətta, bəli, bəli, elə statistika. 55 oldu hətta. Birinci cəhdə 10 nəfər 400 gəldi, 1 nəfər 700 gəldi. İndi ikinci cəhdə bilmirəm, hələ 700 bilə bilmərik. Asfalmaya baxıb studiyasalar bilmirik. İkinci cəhdə, birinci cəhdə çətin olacaq. Çünki bloku həmişə kimi saxladılar. Söhbət buraxılışdan gedir. Buraxılış bu çox asan oldu. Onda səbəblər var, çünki gələn writing gəlir. Gələn essay gəlir, səhv eləmirəm sənə. Yəni təsəvvür eləyin ki... Azıq, essay. Təsəvvür eləyin ki, açıq suallarda, məsələn, normalda ingilisində sualın biri nə olur? Onun qarşısındakı sifəti tap, da tutaq ki, sözün... Onu axtarmaq asandır. Ya da sözün sinonimini tap. Sinonimi biləni asandır. Amma sən orada 4-5 cümlə yazmaq səbəb vaxt istəyir. Hə, essay vaxt aparır. Hamının da problemi vaxt deyil. Onda belə çıxır ki, gələn imtihan asan olsa belə vaxt aparacaq. Məsələn, bizim blok deyil oldu da. Heç kim ona çətin deyə bilməzdi. Birinci qruplara söhbət edirəm. Üç deyirdilər, məsələn, 2-3-lərdə çətin suallar olub, belə olmayıb, onlar bilmirəm. Birinci qrupa deyirəm ki, asan idi imtihan. Birinci zəhddə, ikinci zəhddə. Söhbət vaxt problemi idi. Birincidə vurdular informatik olmaq. İkincidə heç nə vurmadılar. Əslində vurulmalı bir şey yox idi ikincidə, amma ümumiyyətlə uşaqlar... Orta idi. Birinci kimi deyildi. Birinci kimi qəşəyə hazırlaşmamışdı. Bilirəm, işte özüm budur ki, gələn ev vaxta diqqət eləyin buraxılış imtihanında. Blok zaten yeri qalacaq, hə? Blok stabildir, blok. Stabildir, qəbullar, toplular. Tamam, Nicat müəllim, siz hatırlısınız mı? Gələn ev bilir nə deyirsiniz, gəlməsiniz. Yəni, mən daha sonra... Mən belə məsələlərə daha sonra... Bu ev uçsa dincələr deyibirsən, hə? Belə məsələlərə daha çox psixoloji tərəfdən danışmağı sevirəm. Yəni, uşaqlar robot deyildi. Yəni, belə deməklə, yəni, belə planlı, proqramlı deməklə, təbii ki, bu planlar hamıya uyğun gəlməyəcək. Hamı da heç kəs də özünü müqayisə eləməsin ki, ay, bunda bu plan alınır, məndə alınır filan. Mən tövsiyə edərdim ki, bu yay ərzində, məsələn, yəni, mütləq olacaq da hazırlıq vaxtı depresiya düşəcəklər, yaxud bunalacaqlar, pis olacaqlar. Yəni, bu vəziyyətləri məncə özlərində aydınlaşdırsınlar, niyə alınır bunlar və bunların həll yollarını axtarsınlar. Yəni, zehinlərində hansı psixoloji problemlər varsa, məsələn, müqayisə eləmək ən böyük problemlərdən biridir, adamı demotivasiya edir çox vaxt. Yəni, bu problemləri məncə həll eləsinlər bu yeri vaxt. Belə öz üzərində biraz da psixoloji olaraq işləsinlər. Əsasən, sentyabrda 11 olan dostlarımız. Yəni, plan... Müqayisə ən böyük problemdir, adamı geri salır. Bəli. Məsələn, plan proqramda ki, əgər YouTube-da vardı 30 dəqiqəlik videolar ki, yəni şagirdlər öz planlarını deyir, amma da hər kəsə uyğun gəlməyə bilər, çünki hər kəs fərqlidir də. Elə insanlar bəlkə də heç vaxt planla işləmir. Mən məsələn, planla işləmirdim çox vaxt. Günlük planlar qururdum, ancaq çox vaxt da uya bilmirdim. Belə demək olar ki, hər kəs üçün planlar işləmir, özləri üçün necə işləmə tərzi varsa, onu ən uyğun tapsınlar. Tapsınlar. Qəşəng. Çünki bayaq dediyimiz kimi, şərtlər yeni deyil. Bəli. Hisslər yeni deyil. Ən azından evdəki şərait, evdəki mühit yeni deyil.
dostlarınız kimi, ətrafınız eyni deyil. Biz burdan nə qədər bir ola bilərik? Həftədə 2 dəfə 3 saat bir yerdə ola bilərik. Sonra evdə özünlənsən, düzdür? Dostlarlansan, məndən deyilsən sonra. Düz, biz burada şəraiti yaratmağa çalışdıq ki, daha çox bir yerdə olaq. Məncə ona biraz nail olduq. Çünki hazırlığımızı həftədə 3 dəfə keçdik, 2 saat keçdik, əlavələr keçdik. Gecə dərsləri keçdik. Nə düzdür, çox adamış qalmırdı ona. Amma YouTube-da var bizdə kanalda görəcəksiniz, görə bilərsiniz. Əslin təkrarı var, 3 saat 18 dəqiqə, 4 saat videolar var. Mən yetəri qədər də mənə görə izləndi, 2000 izləndi falan. Mənə görə yaxşıdır, bizim kanal nədir ki, 2000, 3000. Xırdayıq, amma ürəyimiz böyükdür. Bura vadidir, tamam. Məncə bu videonun bir ikinci səsdə gəlsin. Onda yəqin ki, bu səslər olmayacaq. Bunu... Buyur, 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 ne demirsən? Sən deməli, sən də adaş. Sən deməli, sən də gənc. Desin Ercan, desin məncə. Əsasən bu videolara, bu videoya əsasən də 11-lər baxacağı üçün yay tətilində tövsiyə edirəm ki, yəni boş buraxmasınlar, oxusunlar, yəni ən azından buraxılış fənlərdə olsa oxusunlar. Bir təkrar deyirsən, bir yəni bildiklərini də olsa təkrarlasınlar. Bir də ki, sosial mediada falan digər əyləncə kanallarının çıxsınlar, ya ümumiyyətlə əyləncə xarakterli bir şeyləri çıxıb ancaq dərs yəni aid bir şeyləri tək takib eləsələr, abunə olsalar falan. Biz izləsinlər. Daha yaxşı olacaq onlar üçün. Tək siz izləmirəm. Sağ olun, sağ olun. Dərs kanallarında falan. Çünki istər-istəməz o kəşfiyyətdə qabağınıza çıxdıqca... Bunu kəsərsən, olsun. O kəşfiyyətdə qabağınıza çıxdıqca daha da maraqlı gəlir. Bir videoya girirsiniz, sonra ikincisi qabağınıza çıxır, ikinci videoya da baxırsınız. Belə-belə... Həm, gecə saat 4, dərs... gecə sağlaya baxsan ki, o nə cavabıydı ha? Həm dərsim sarır adamı, maraqlı gəlir, həm də ki... sənə özbə xeyri olur, imtihanda daha çox bal yapırsan, daha çox nailiyyətin olur. Doğrudur, gəlsin bir dənə orada bir dənə yeri düzgün demədik. Bizə baxmaq lazımdır. Buyur Elcan. Ümumi müəllim, tək fizikanı deməm. Mən də razılaşıram. Biz siz necə deyək? Biri var aktiv öyrənmək, yəni kitabı qoyursan, dəftəri qoyursan, başlayırsan yazmağa da qətiyinlə. Bir də var ki, passiv öyrənmək, yəni sadəcə YouTube videosuna baxa-baxa, qulağında eşitirsən, yadda saxlayırsan. Düzün deməyim, imtihanda elə olurdu ki, suala baxırdım və deyirdim ki, mən bu videonu burada nəsə müəllim bir şey qeyd eləmişdi, o yadıma düşürdü, bir müəllimin səsini eşitdi. Aktiv yaddaş bəli. Onu deyən çox tövsiyə edirəm eləyin, çox işə yarayır. Həm düzün deyirsə yorulmursunuz, sadəcə video izləyirsiniz də. Amma öyrənmiş də olursunuz və doğrudan balınıza müəllim edəcəksiniz. Elcan, sözlə qüvvət fizikaya məruz qalmaq lazımdır. Nədəsə uğur qazanmaq istəyirsən, ona məruz qalmaqsan. Gecə gündüz. Videoya bax, yolda bax, kitab oxu. Qulaq çıxır. Tox naşı ki, avtobusda gedirsən, qulaq as. Və salam, nə istəyirsən? Mən Sadiq müəllimin qulağına eşidirdim. Yolda avtobusda yəni. Şən, xoşuma gəldi bu. Dərs izahı. Xoşuma gəldi bu, adaşlar. Sadiqlər buradadırsa, dəf yoxdur. Tamam, başqa sözünüz yoxsa, mən iki cümlə deyim, yekunlaşdıraq artıq, hə? Tamam. Dostlar, ümumiyyətlə, bu videonun məncə bir ikinci və üçüncü səs gələcək, çünki hələ ballar çıxacaq, hələ biz də buradayıq. Bura əhəmiyyətlidir, bura Fiskav Vadisidir. Fiskav Vadisi iki ünvandadır, bir Bakıxanov Razim, bir də əhəmiyyətlidir, Bakı Medikal Plazanın yanında, bu reklam elindir, yüngül. Biz kimlə nə istəyik? Dostlar, baxan yeri özümüz öz dost tanışımızdır. Burada gördüyünüz dostların hamısının yetərə qədər yüksək balları var və Elcanla biz yanvar ayından tanış olmuşuq. İncatdan artıq bir il marafon gedirik, həmçinin Canır və Sarıxanla bir ildir ki, biz döyüşürük. Və düşünürəm ki, burada olmayan dostlar, məsələn, burada İsaxan var, amma özü bu dəqiqə yoxdur, o bilirsə, onda balı 650 plus oldu. Nurlan Zamanov var, balı 658-dir. Online şagirdlərdən var, Nurlan Yusifov var, o da 29 fizika, 30-30 yanında hamısı, onda balı bir 690 civarıdır. Çoxdur, mən bayaq evdən uşaqlara nəyə deyəməz dostlar, istəyirəm mən bunu deyim. Məsələn, başqa dostlarımız var, balları 590, 580, 560-dır. Biz o qədər çıtanı, yəni hədəfi yüksək qoymuşuq ki, bayaq dediyim məsələ sizə. 628-i bayaq Elcan belə deyir ki, məlum, 628 bu zarafat bal deyil, bu yetərə qədər yüksək baldır. Yəni 550-lər, 590-lar, 580-lər qətiyyən az bal deyil. Sadəcə biz mühitimizi elə formalaşdırmışıq ki, onu demirik. Amma nə qədər bizim dostlarımız oldu, 580-lərimiz oldu elə. Şəkillərə görmüşsünüz, yəni Orxangil var, nə qədər Şirağa falan bizim o dostlar. Yəni, üçdürə bir çox yaxşı bir tədrisini keçdi və həqiqətən biz dediklərimizə nail olduq, hə Nicat? Və nə dediksə ona addım-addım çatdıq, Elcan. Məsələn, imtihan məsələlərini nə dediksə onlar gəldi. Bu mənim şəxsimə aid bir şey deyil. Bunu başqa müəllimlə dediyi bir sual imtihanda gələ bilər, çünki topudan gəlir. Burada mən özümü qətiyyən abadım, görürsən, mən bilirəm. Yox, mən hardan baxıram, topudan baxıram da. Amma nədir məsələ? Bir, müəllimə inam. İki, nəyi öyrənmək istəyirsinizsə, ona məruz qalmalısınız. Belə əziz dostlar.
Burası Fiskal Vadisidir. Gördüğünüz dostlar vadimizin aslanlarıdır. Çakal olmayın yeter. Aydın oldu. Çakal olmayın yeter. Bir sözünüz falan olarsa inşallah ki R'de geliyersiniz. Müzakirə eləyərsiniz dostlar. Hamınız değerlisiniz. Hamınız əzizsiniz. Bu gördüğünüz dostlarla bizim işlerimiz gecədə olacaq. Tez-tez videoda bir yerdə olacağıq. İndiki videonun daha belə bu remotsuz versiyası gələcək. Daha orada başqa planlarımız var. Onları bölüşəcəyik sizlə. Özünüzə yaxşı baxın. Özünüzə yaxşı davranın. Tezliklə görüşmək ümidi ilə əziz dostlar. Sağ olun.